Bakı-Quba-Ruzi Federasiyası ile Dövlət Sərhədli Yeni Avtomobil Yolunun 16-30 km'lik hissəsində təmir bərpa işləri zamanı yol örtüyünün aşırma qatı frezenlərək kənara daşınır. Örtüyün deformasiyaya uğramış hissələri xüsusi texnika vasitəsi sökülərək qaldırılır. Qatağın yararsız quruldu qazlar çıxarılır, əks doğru işləri görülür və yol yatağı yenidən tutulur. Ardınca yeni yol əsası inşa edilir və hamarlayıcı lay asfalt beton örtüyü döşənir. Bunun ardınca frezlənmiş və hamarlayıcı lay döşənmiş ərazilər iri və xırda dənəli olmaqla iki laydan ibarət edilmiş asfalt beton örtülür. Artıq Sumqayıtdan Ceyran Batan qəsəbəsini keçməklə Vaz dairəsi deyilən ərazi istiqamətində 11,5 kilometrlik yolda qeyd edilən işlər görülərək yekunlaşdırılıb. Hazırda söz gedən istiqamətdə son 2,5 kilometrlik ərazidə hazırda qazma dolma işləri görülür, yeni yol yatağı və yol əsası inşa edilir. Yenidən quma işlərinin aparıldığı ərazinin ümumi uzunluğu hazırda 14 kilometr təşkil edir. Magistralın təmir bərpa işləri aparılan 14 kilometrlik hissəsinin yol ayrıcında quraşdırılmış əyri xətli dəmir pillələri sökülərək beton arakəsmələ əvəzlənir. Bu istiqamətdə işlər bitəndən sonra digər istiqamətdə, yəni magistralın 16-cı kilometrliyində Vaz dairəsindən 30-cu kilometrədək, yəni Sumqayıta qədər olan hissəsində yenidən qurma işlərinə başlanacaq. Vətəndaşların rahat gediş-gəlişin təmin olunması istiqamətinə aparılan işlər zamanı avtomobil vasitələr hərəkəti hissə-hissə qismətinə yaxınlaşdırılır. Bu səbəbdən də sürücülərdən aparılan işlərə anlayışla yanaşmaları xahiş olunur.